Auzubillahi minash-shaytanir-racim. Bismillahirrahmanirrahim. E, Salam olsun aziz mümin və təqvalı bacı-qardaşlara. Allah həmənizi salim, sağ və e, həmənizi imanlı və təqvalı eləsin inşallah və bütün ibadətləriniz oruçlu ayında qəbul olunsun inşallah. oruç tutmağın əhkamından biri də budur ki, insan oruçluq ayında, Ramazan ayında oruc olarkən, gelək başını suyun içində cündürməyə. Yəni başı kamil suyun içinə daxil olmıya. Əgər daxil olsa orucu batil olar. Bəzı vaxt olur bizlər mümkündür suyun kənarından keçirib, bir gölün kənarından keçirik. Bir nəfər bizi itələsə əgər suyun içinə, biz özümüz ixtiyarımızla yox, ixtiyarsız su içinə daxil olsa başımız orucumuz batil olmaz. Və ya inki adam yadından çıxa, heç yadından çıxıb ki, fəramuş edib ki, orucdur. Və adətən olimiyyətlə, cənzillərlə baham gedirdi gölə və çimirdi bir ayda, istidə. Və yenə də yadından çıxdı ki, orucdur və bir cunduz suyun içinə əgər bilənci bir şəxs də bilmədən daxil olsa orucu düzdür amma hər ləhzədəki bildi gerək başını su içindən eşiyə çıxarsın və su içində qalmasın. MÜZİK əcər gusl niyyəti ilə, irtimase gusl niyyəti ilə bir nəfər cümə suu içinə ə, bilmədən bu iş olsa, həm guslü düzdür, və həm orucu düzdür. nə gusluna irad var, və nə ə, orucu batil olar, oruc da düzdür. amma diqqət eləməli, şey əm düzdür, əgər bir nəfər irtimase gusl niyyəti ilə suya özünü cümdürsə, başı kamil su içinə gedər, onda bunun orucu batıldır. Əlbəttə ehtiyat budur ki, hətta quslunu da yenidən ancaq versin. Əgər bilə-bilə özünü atıbdı orucluq ayında, Ramazan ayında su içinə. Diqqət eləməliyik ki, bu məsələdə mənzur başın suya daxil olmağından fərqət başdır. Mümkündür bir nəfər heç bədəninin heç üzvü su içində olmaya, təkzə başını, məsələn, bir tək sü qoyubdu qıraqda və başını kamil suyun içinə daxil eləse orucu batil olar. Əksinə, əgər insanın bədəni kamil su içində ola, hətta başından biraz da su içində ola. Amma biraz başından, ə, məsələn, gözləri eşikdə ola, bu şəxsin orucu batil deyil, orucu düzdür. Əlbəttə təkzə tükləri eşdə qalmaq belə deyil. Təkcə tüc eşidilərsə orucu batildir, çünki başı tamil su içindədə, fəqət tükləri eşikdə qalıb. Onlar ehtiyat üzrə budur ki, hətmən əgər ə, bu işə əncam versələr, orucularını batır bilsinlər və onun qəzasını hətmən yerinə yetirsinlər. Hal-hazırda çox yerdə görürük ki, qəlb baslıq istinlər eləyələr və suyun altında bu xoşlara gələcənlərin təlimat görürlər. Həm ləzzətinə görə, bəzən də işləri budur ki, getsinlər dənizlərin o bu dərin yerlərinə. Belənci bir şəxslər bir məxsus paltarlar giyirlər, hətta mümkün de heç başları yaş da olmıya. Yəni paltarları bir cürdür ki, heç başlarına su dəyməyə mümkün ə e, sual budur e, bu şəxslərin orucu nəcürdür? E, suyun altına gediblər, amma paltarları bircürə e, düzəli, bircürə təkilib ki, qoymur su bədənlərinə dəysin, başlarına da su dəymir. Ayə bunların oruçları düzyə düzdəyili. Həzrət Əyhədulloğlu Uzma Xameneynin fətvasına əsasən bilənci bir şəxslər oruçları batildir və ehtiyat budur ki, həttəmən oruclarının qəzasını yerinə yetirsinlər. Əziz böyük bacı qardaşlar, öz bilisiz ki, bu məsələlər ümumiyyətlə bizim yaşayışımızın məsələləridir. Çox vaxtlar olur ki, beləncə bir məsələlər hamımıza ə, olur, hamımızın indi başımıza gəlsin. Mümkündürsə, bəzisi heç ömrümüzdə bir dəfə də biz heç qəvvaslıq da eləmirik, amma bu məsələləri öyrənmək həm faydalıdır ki, özcələr əgər sual edədlər cavab verə biləc və həm əgər özümüz üçün ə, oldu həttmən bu məsələlərə riayət edək. Allah hamımıza tövfik versin. Eləyə bilək şərqi məsələlərimizi öyrənəş və əməl eləyək. Allah hamızdan qəbul eləsin. Vəsalamun aleykum və rəhmətullah və bərəkət.